Prezident İlham Əliyev Bakıda cüdo üzrə milli komandalar üçün təlim məşq mərkəzində əsaslı təmirdən sonra yaradılan şəraitlə tanış olub. Məlumat verilib ki, Olimpiya növləri üzrə milli komandalar üçün təlim məşq mərkəzi 1967-ci ildə istifadəyə verilib. Mərkəzdə əsaslı təmir və tikinti işləri yüksək keyfiyyətlə aparılıb. 2,2 hektarı əhatə edən idman qurğusunda bütün zəruri infrastruktur yaradılıb. Burada qadınlar və yeniyetmələr üçün böyük idman zalı var. Eyni zamanda 60 idmançı məşq edə biləcək. Prezident İlham Əliyev əsas binada yaradılan şəraitlə də tanış olub. Burada kişilər və gənc oğlanlar üçün nəzərdə tutulan məşq zalında eyni vaxtda 100 idmançı məşq edə biləcək. Mərkəzdəki bütün məşq zalları Beynəlxalq Cüdo Federasiyasının standartlarına uyğun olan tatamilərlə təchiz olunub. İdman qurğusunun fiziki hazırlıq zalı da ən yüksək standartlara cavab verir. Təlim məşq mərkəzinin əhəmiyyətini artıran amillərdən biri də burada 28 yerli müasir otel bölməsinin yaradılmasıdır. Oteldə idmançı və məşqçilərin qalması istirahət üçün hər cür imkan var. Mərkəzdə çalışacaq 50-dən artıq əməkdaş üçün də əsas binada hər bir şərait yaradılıb. Burada həkim otağı, fizioterapiya və masaj otaqları idmançıların ilkin reabilitasiyası və müalicəsi üçün lazımi cihaz və avadanlıqlarla təchiz edilib. İdman qurğusunun həyətində geniş abadlıq, quruculuq işləri görülüb.